Salam dostlar. 6 milyondan çoxlu çıxıl deyilən bir şey kəşf etmişik və bugün dünyanın ümumi məhsul istehsalı 80 trilyon dollardan daha artıqdır. Adam başına 10 min dollardan artıq bir gəlir düşməlidir, amma düşmür. 2150 dollar milyarderin əlində 8,7 trilyon dollara bərabər bir sərvət cəmləşmişdir. İlk 25 yerdə qərar tutan insanların əlində isə 1,5 trilyon dollarla bir sərvət yatır. 4,6 milyar insan əlindəki sərvətin cəmi 2153 dollar milyarderin əlindəki sərvətdən daha azdır. 4,6 milyar insan günlük olaraq 5,5 dollardan aşağı bir məqdarda, 1,5 milyar insan isə günlük olaraq 1 dollardan aşağı bir məqdarda işləmə məcburiyyətindədir. Bu seriyamızda bunun 365 gününü öyrənəcəyik. 365 gün ərzində bunun kimlərin əlindən, kimlərin dilinə axdığını, kimlərin dilindən çıxdığını öyrənəcəyik. Seriyamızın davamı üçün növbəti videolara klikləməyi unutmayın.